hiç inanmıyor. Ve başta 10-15 adam yazdı ki hiç ağrı mehrem utanmır, yalan danışır. Ne okudum? Bir o adlara baktım. Baktım Azerbaycan bayrağı, Vətən bayrağı diye danışırlar. Sonra o insanlara müraciət gönderdim. Dedim siz utanmırsınız ki. İnsanın adını özünə düzgün vermek lazımdır. Sonra da ben şekli yerleştirdim Barış Mansur'a. Yerleştirende kimse bir tane bir kişi kaçtı ki belki komplementajlı dedim buyurun onu ayırt edebilirsin. Ben size onun kasetini de təqdim edebilirim. Ondan sonra sustular. Hatta o sahbelerin bağlamağa məcbur oldular. Senin sahben vətənpərvərliğin ibarət edir. Neden necə deyim o bir de düşünürüm ki sanki bizim de düşünmüş formada əzirlər. Canavarı kırmızı kitaba salırlar ki onların məhvetini olmaz, onlar təhsə heyvanları yiyir. Bəs görəsən nə vaxt mübarizə canavarlarını kırmızı kitaba salacaqlar ki onları öldürmək olmaz, onları sıkıntıya məruz qoymaq olmaz, onları qorumaq lazımdır. Canavarın nümayəndəsi yuxarıda olamaz. Biz bir canavarların nümayəndəsi şəhərdədir. O da laf yuxarıda, Allah özü. Birden yerden mübarizə aparmak niye? Kime karşı? Neye göre? Ben o mübarizənin tarafları deyiləm ki sizin problemler yaradırlar. Sen o problemleri aradan götürmek için başlıca mübarizə aparmalısın. Şimdi niye? O insan, o insanlar var ki, o insan psixologiyasıdır. Sanki özünə qanun deyib insanların hüququnu tapdalayır, onları əzir, onları məhv edir, hətta onları alçaldır. Var bir insanlar, onlar mənə, düzdür, belki de burada məsləhət etmiş olaraq. Əslində onların mənəviyyəti olsa, onlar elə şeylər etməzdir. Ancaq əkizlər olsun, elə insanlar çoxluq təşkil edir. Bilirəm, o mənə düşmən nə deyir? Siyasi sistem. Yani sistem adamı məcbur edir ki, sən bunları ayaqlaya-ayaqlaya yuxarı gedir. Ben o zaman bir nəfərin yanında oldum, adını çəkməyəcəm. Mənlə bir, mənə deyir ki, danış. Danışdıran belə bir saat yarım məni səbrlə qulaq astı. Dedi, sənin olduğun məkanda, Ağdamda nə qədər xəyanət, haqsızlıq gördün? Başlayıram fikirləşməyə, saymağa. Belə 10 saydım, onu sonra belirlədim. 11, 12 dedi, saxla. Belə baxdım mənimə. Dedi, görsən, parmaqların sayı çatmadı. Sahip karmağa. Harada ne sıkıntı, ne bir mənfi. Dərhal mənim adıma bağlıyorlar. Yani o problemleri de, o təyinəti de mən yaratmışam. Qocalıqdan bir arif adında saxlığım var idi. Ağdamda Allah verdi, bağırır. Böyle bana çerçil geldiler ki Allah verir ben seni çağırırım. O da bir de kantor cevabı verecekler. Sen arasam bunu sındırmışam, dağıtmışam. Bana da iki hekim təkim edeyim ki baksın ben cevap verirsin, bu adamın mariz olmasına. Bu bir yaş xəcalət çektim ki bana İraq tutacak. Anca dedim yok. Aslında o bana hamlıyordu İraq tutmamalı. Böyle aralda oturmuştum. Dedim gel bura yanımda otur. Burada da bile adamlar, bir nefer de başını saldı saçlarına. Bir yadval gelir, yanvar ayında sen kaçtın dedin ki, kimse Kocalı'dan kimlere sen məlumat verir. Bir qazi Rasiya'yla dedi ki, şimdi baykarın məlumatlarını Rasiya verirler. Dedim, ne verirler? Dedim, böyle mənim heyvanda xəstəlik var filan. Dedim, dərhal Azərbaycan məlumatlarını dedim. Baykarlığa zəng edirlər. Hansı bir rayonda xəstəlik qeydə alınıbmı? Dedilər, xeyir. Dedim, diqqətlə. Bir də həmin cümlələrə oxudum. Dedim, kiməsə məlumat çatdırırlar. Ermənləri Azərbaycan demək. Buradan bu adam bizə çıxıyor. Marif adında sıxılaqda işləyən saxlıdır.
3 ilgili bakçı malı sunsan ülkesinden de yok. Bu Azerbaycanlı, Azerbaycanca emir verdi. Belki Ermeni bunu da emir verdi, dedi yok. Ruslar belki de Azerbaycan kim yazdı. Kaçın başında. Rəxən çıxartdım belə ki, Tetomza keçə dövünləşəb boğazını pisliyim qopardım. Allah verdi, dedi, ona görə sənin yanında oturdum ki, çıxmıram, ağrıram, bağırıram. Dedi, tarif atlar. Ondan oradan danışanda, dedi, mən sənin ümrünə göstərdim ki, bu adam Moskvada tutulub, işgəncə aldı. Bədənlə top bıraxdılar, zulüm çəkdi, zülmət gördü, ancaq dədəni qalxını çatmadı. O isə, bu isə, bu halükdə hələ gizli bir şəraitində ölməni işləyir. Bunu əhl etdilər. Özdə, prezidentin qabağına qoyduğu əhl etdilər. Düzdür, aynət bunu mənə verdi, özdə hələ qədər dedi ki, necə istəməcək, kimi söyləyəcək, mantaj etmir. Mən o alçağı müəyyənləşdirmək istəyirəm ki, mənim qabağıma kim gətirib qoyub ki, bu qocalıdandır, qancısı. Hələ o iclası da neçə nəfər çıxartdı, dedi, mən bir ay, iki ay evdə qalmadım. Çox ağır stresi göstərdim, keçirdim, yaptırdım. Bir zaman yerini apardılar mənə, yanımda da daim həkkində. Yəni orada düzdür dedim, dedim yaxşı, siyasətçinin bu vaxtı aldatdılar, dövlət məmurunu aldatdılar, qabağını. Bəs yazılmamış qanun müdafiəçilərə hara baxırdı? Zindana satdım deyəcək. Oradan sağ çıxa bilərdim. Necə olurdu, mən Moskvadan gələndə mənim qopular, bu yazılmamış cinayət aləmi qarşıladılar hörmətlə sizə. Təbii ki, çatdır olsaydım, məni qarşıla bilməzdim. Deyərlər ki, bunun yeri, nə bilim, atın bir üçüncə bir sapın kimi ona qıdır. Əgər o elə bir hörmət varsa, onu elə qıdır. 701-ci hərbiçilərin qarşısında elə məqam olub ki, onların qarşısında diz çökmüşəm. Utanmamışam, çəkinməm. Yalvararaq diz çökmüşəm, yəni oradan mənə məcbur idi. Halbuki, Nəcməddin Sadıqov vətənə böyük xəyanətlər edir. Mən onun iki xəyanətini müşahidə olmuşam. Ancaq o Hacı kənddə mənə silah çəkdi. Yandaşlara tapırdı ki, silahlarını üstündən götürün və hər şey. Və mən gedəndə prezidentdən xahiş etdim ki, mən ikinci dairədə mühafizəni işləyəcəm. Təhlükəsizlik baxımından sıxıntı olarsa, dərhal yəni, təmin olunsun. Və Nəcməddini təkistan etdirdim. Dedilər, az mən necə edək? Dedim, mən doğamaya dəyim, görüşüm, mən gedəndən sonra özləri nə edək edək? Mən həyatda yetərincə düşmən qazanmışam. Ancaq o düşmənlər kimlər? Namətlər, satqınlar, xəyanətçilər, o zaman Nazirət Kabinetin dəstəyi var idi. Hərbi hissələrdə mən nə qədər haqsızlıqlar gördüm. Nə qədər o gənc əsgərləri incidən, demin, bunun birbaşa tapşırığını komandir verir. Gedir bir pulla gəlsin. Nə bilim, ailələrinə çıxdaşmaq edəmə. Bir komandiri qaldırıb stulu vurmuşdum. Qəfəsindən başları yaralmışdır. Bunu cinayət işi qaldırmadılar, ancaq dedim, mən son anı qatdır, dedim ki, o qat dedi ki, bütün sənin vətirənində də sənin millətlər. Dedim, ancaq o qabaq ölməlidir ki, yaralanmalı yox. Ancaq aldı ki, onun elə qohumları və sonra yuxarı olum var idi, mənə çox sıkıntılar yaralanmalı. Siz İçkəriyədə doğmuşsunuz? Mən bu qoluma o saxlanışdır. Bana Şamil Basayev bir dəqiqə edəcəkdir. Və əlimdə sümü yox idi, ət yox idi. Artıq belə sallanıb bir qədər sarıdan. Əlim yanmışdır. Şamil Basayev 3 min ərzində almanları gətirdi. 300 min dollar çox əzlər. Hələ o zaman. Dedi, lazım olsa dedi, əlimi kəsib bu əlin üstünə çıxır. Dedim, elə şey olar, mən dedim, o əli qəbul edərəm. Dedi, hər şey edəcəm ki, sənə və sənin xalqın olan hörmətini çalışın qədər bitirəm. Biz axırı vaxtlar Şamilin fəaliyyətindən bağlı belə mənfi sözlər işlədirlər.
Onlar gəsrin edirlər. Amma gərək yalnız çıkayım. Gərək yalnız çıkayım. Çıkaydı. O əri kəsilməliydi. İndi yaşayar. Belə öz əlimdir. Biləm də onun əli yaşayar. Ondan ancaq da qalır. Ancaq Dudayevin ruhu canında yaşayır. Mən qan itirdim. Dudayevin qardaşı, qardaşı oğlu. Şəhər meri mən öz qanını vurdum. Bizdə şəhər meri gedib qanmı iki məsələ var. Yeçir Dudayev. Dudayev. O var, televiziyada mən şeylə debat var idi. Aşam bir parçayı, bir də mən birdən belə oradan bir arımın mən çıxdım. Mən şahını basıb qatmıyordum ki, sən bilirsən ki, sən böyük səhv etmişsən Abxaziyada buluşmağa. Mən belə elədi ki, kamerada biz bakarda çəkəndik. Belə elədi ki, ya mən yenə dedim. İlk cümləri bunun məqamı tutdu. Sonra mən qaydı ki, arım, eşi durduq Azərbaycan buldu. Yəni, atrez bu qorub. Qarın Azərkim, dedim, Şamil, əbəl gəlir, adımın. Zəkivu, Yəkivu. Biskəni götdü. Amma sonradan Qamçaqlı canım evi var idi, qəbri orada idi, Çeçenistanda. O gəldi, dedim, Qamçaqlı da Azərbaycanlara qarşı sıkıntılar yaradı, problemlər yaradı. Mən o ustadı iki verişində çıxış etdim. Dedim, ancaq mən burada konuşumdur deyə Gürcistanın mənafiyyini korumağa borcluyum. Dedi, ustadı iki, yedə sormadı ki, Şamil Bakayı öldürə bilər. Eşkincisini öldürmək istəyirdi. Dedim, o gəlib ünlü istəyirdi. Belə də oldu, bir saat keçdi, Şamil Bakayı gəldi ünlü istəyirdi. Gücü xanımın istəyirdi, ancaq mənə göstərir. Dedim, bax, bu Azərbaycanlıya borcu. Ümumiyyətlə, birisi Azərbaycanlara borcu. Gücülərə qarşı. Həmin o qaçıb üç dəfə Gürcistana verdilər. Mən elə kişiyə çıxırdım Gürcistanda, dedim, bu maşını saxladım, bu maşını saxladım. Hatta bir dəfə sardaşı ilə onlar təzə prezident dedi. Dedi, kuşu, dedi, bu uzun alın, dedi, dedi, ne vodum biz kuruşu? A çiğo tak, yüzüş kuruşu. Dedi, da, yalıcı kuruşu. Tamıştık, yalıcı koy kapta. Böyle diyeyim, dedi, da, Səni deyək, qamarca var, dedi, assalamu aleykum, dedi, o özündən bir maşına ilə bir kəl çıxdı, çıxdı belə, burada təhli adalmaq üçün, sən kimi adamsan, bu, səni kim tapdırırlar, qəhrəmanı da iqdir.